Hamza salam dostlar, vloguma hoş gəlmisiniz. Dostlar, demək bugün 21 vlogla sizin qarşınızdayam. Biraz qarşı vlogdur, çünki sentyabrdan bəri çəkirəm. So what she forgets about it? You don't. She's forgetting something. My name. What did I say to you? No, before. Yes. Ne? And what is wrong? Hi. Hello. Hello. Yes. Of course. So you should give about information about confidentiality. Okay. Because she should not. Those agents are too legit. Salam YouTube əhli. Bu da çəkirsən. Salam. Necədir saçın? Həyatda. Demək eldim bu kitabı. Keçən başlayım ama. Noyabrın 25. Oktyabrın 25'i başlamış. Geçen. Hatta benim evvelki videolarımda görebilirsin. Geçen bu yarda bu kitabı ben adam. Sağlar. Vlog çekirəm. Salam deyin. Necəsiz? Uyan buram bitirdi. Niye? Necəsiz? Bu arada müəllimlerimiz hakkında danışım. Yok. Müəllimlerimiz çok zordu. Mükemmeldir. Rəna müəllimə salam deyirəm bu arada. Mənim videolarımı izləyir canım Rəna müəllim. Buradan sizi salamlayıram. Nəsə dostlar, bəyəm bir neçə uşa bir ay olacaq ki, dərs başlayır. Mən yenə qrip modundayam. Səsim tutub, səsimə də hiss eləyə bilərsiniz. Və bu arada dostlar, o qədər darıxıram ikinci kurs üçün. Yəni üçüncü kursu heç sevmirəm bu arada. Bunu mütləq şəkildə bildirməliyəm. Belə. Hədiyə. Are you okay? Yine toy modundasın. Gördüğünüz gibi sınıf boşdu. Bir tane Nəzrin var sınıfda. Nəzrin salam deyir size. Yani sınıf bomboşdu. Ben həmişə tez gelirim derse. Ve bu semestr çok şey başımıza gelir. Ve ben bu videoda bu semestrde başımıza gelenleri danışmak istedim. Salam. Ve bu semestr məncə bu semestrdə başımıza gələnləri mən bu videoda sizə danışacağam. Yes. Və kiçik bir disclaimer, yəni bir xəbərdarlıq eləmək istəyirəm ki, hələ də bizim favori semestrimiz ikinci semestr yox, kursumuz ikinci kursdur. Hələ də başımıza gələnlər bir dənə baş yərdiyi o qədər qalan hər şey yərdiyi. Yəni göz dəydimi bilmirəm. Ha neyse dostlar, Ləman gülə gəldi, yemək yedim burada. Salam əziz YouTube əhli. Hə, deməli, mən içimi dökmək istəyirəm sizə. Çox adam deyir ki, üçüncü kurs maraqlıdır, səhər durursun, sonra gəzməyə baxınız ol falan zırpır. Deyil. Bəlkə də təzə başlamışım, biraz da maraqlı olacaq deyə. Yoxdur. Yəni dostlar, mən normalda bütün yay səhər durmuşam. 2 aydır başladım. Mən də zamanında işi sorğuluyorum. Yox, bir aydır. Bir ay neçə səhərdə. Nəsə, mənim izlətim zəif. Hello. Hə, dostlar, deyirlər ki, bax qalacaq falan filan. Heç, mən normalda yayda hər gün səhər saat 8-də dururdum. Yəni 8 yox, bəlkə tez dururdum. İndi yuxudan dura bilmirəm dostlar. Allah haqqı. Bizim özü qrupda bir adət ənənəmiz var. Səhər saat 5-də durub mesaj yazırıq qrupa. Bir dənə story danışdırıq. Danış. Deməli, dünənləri ailəmə generation-ıma biabr oldum. Dünənlər mamamın adı günüydü. Mən mamamla atamı və özümə teatrı bilet aldım. Hə, filan onu koyum. Teatrdakı o səhəsiz. Mövzuya baxmadım, həmi deməli. Mövzuya baxmadım. Gelinim mutfaktan, gelinim mutfaktan. Teatrda 18 plus çıxdı. Mən də atama baxıram, atam çox gözüm mənə durur, bir avırçılıq idi. Deyərdin ki, bu bir sanatdır. Atama onu izah edir ki, bu bir sanat idi. For example, questions that
Bağlayacağım en çekin değil. Jumpscare. Semester hakkında ben fikirlerimi bildirirdim ki çok mesleklerimiz çok böyle mühendislik. Bu kapitalist həyatda biz həyatda qalmalıyıq. Kimsə birinin ailə vəziyyətini bilmir. İşləyənimiz var. İş gələcək karyerasını quran var. Evli olan var, evli uşaqlar var. Mənim sosial həyatım qalmayıb. Dərsdən sonra işə gedirəm. Və bu işlər də əlavə dərs olmalıyam. Kirayədə yaşayıb ev təmizləmək dərdi olan var, yemək pişirmək dərdi olan var. Evə gedib yatmaq istəyən var. Gedim də 24 saat var. Bu nə dayqa? Videonun. Ben seni bir de biraz yemek istiyorum. Burada şeydi. Burada ne var? Cengiz, say hello, darling. Donatella Versace. Yani bundan iki dakika evvel hiç Medine Hami'ye kameramı el sallayayım diye tembihlenmedi. Demek uşağı bak. Elcan hiç kısa kız çiğnemir. Hiç bak. Yani, üçüncü kursda hiç bak ben onu görmemiştim. Kısa kız çiğnemir. Bayağı hayş eledim.
have caregivers, and they don't know about the inside lives of the students and their rights as well. So in that case, we can give opportunities and education to these caregivers. And then this also about the supporting children and families as a social worker. Many social workers work with the family, and in the, some cases they work with children and also their society. So in that cases, they can help them to access a healthcare or education, and also they should. Sarışın Filiz adında bir kız geliyor. Sarışın Filiz adında yıldız geliyor. Yıldız geliyor. Dostlar, saçım necədir? Saçımı necə elədiyimi öyrənmək istəyirsinizsə, heç bir şəkildə ısı kullanmamışam. Yorumlara yaza bilərsiniz. She smells so fucking good. Kesin başa çıxırdı. Çok teşekkür ederim. Değil mi? Çok teşekkür bir şey geldi. Gel sağ ol. Kabarama. Öpeydi geçsin. Kabırgasını öp geçsin. Ay selam benim bütün gece. Videomu bu arada. Selam elim hay. Favorite teacher. Favorite teacher. 1 2 3 4. If you like it, then you should have put a ring on it. If you like in English language. Okay, you're just choosing your future husband, and this is his summer. And please share with me what to think about it. Like, what salary would you like your husband earns for your family? Shalana, let's start with you. Just, we have like 300. Kaş böyle bir şey olsa. Yes. Your husband is different. We are white or we are choose. We are choose. You're gonna choose. How much salary? Yeah. So. Yeah. 6,000. Like, it's so much. Let's be shy. Yeah, don't be shy, by the way. Yeah. That's so normal. Shy. And that's it. Yes. 6,000. Dilara senden gözlemezdi. 6,000. Okay. Next. Sima. Also 6,000 of course. Okay. Next. Sima. Sister. Ben çekeyim senden. 6,000. Okay. Next. 5,000. Okay. Next. 6,000. Okay. Next. 6,000. Next. O da ikisi de 6,000. Mən bir də açıqlama vermək istəyirəm. Mən düşünürəm ki, bir insanı yəni puluna görə mən qəbul edər ki... Deyək ki, mən gələcək həyatımda nə qədər maaş alacaqsa, mənim həyat yoldaşım ondan çox maaş alacaqdır. Mən də 5,000 deyəm. Okay, probably you will make like 3,000 something? Yes. Okay. Mən də açıqlama verəcəm. Yes. Ben olsam en yüksek olan sizlerim ama neye göre? Çünkü bütün kişiler, ben deyim de açıklama veririm. Bütün kişiler bence bir yerden sonra kadınla karşı olan sevgisini itirir. Ona göre bir yerden sonra ömeğe kalan onun pulu olacak. Ona göre onu Mən 6,000-dən yox, 5,000-dən şeyləm. Mən də mənə kimi fikirləşirəm ki, öz qazanacağımdan bir yerdə ailə büdcəsini daha da yüksəldib uşaqlarımı fikirləşmək. Çox dərimi yox, uşaqlarımı fikirləşmək. Mən yavaş yavaş Deməli dostlar, çox təşəkkürlər videomuzu izlədiyiniz üçün. Kanala abunə olub, like atmağı unutmayın. Bəli, kanala abunə olub, like atmağı unutmayın.
Everybody knows izlemeyi unutmayın. Sizi seviyorum. Ben de Instagram izlemeyi unutmayın. Pardon. Yes. Sağ olun. Bu arada video çok uzundu bence. Çünkü Sentia buradan çekiyor. Bir şeyleri kesin. Bir şeyleri kesin. Çaylık kullan.